Allah rahmet eylesin. Çok ölürsünüz canımızı bitirdik. O halkımızın yorulmaz fedakar. Ayık sayır tuzak gören vatandaş rizesi. Edip son illerde tevhidler anlaşılmaz başarılıkla yaşayacak. Onun hayatının son dördü haksızlık, çaşanlık, dikkatsizlik, tabiyetlik, tenhalık cırtabına düşmüştü. Allah millet edersin. O edebiyatımızın iftiharı. Yandırdıkların nedir Cəlil? Yazılarımdır. Evde odun tutarım. O evimiz isinsin. Mirzənin əl yazmalarını yandırması üsyan. Bu üsyan haksızlığa, nadanlığa, cahilliyə, fanatizmə qarşı bir üsyandır. Bu da əziyyətimizin cavabı. Gör nələr yazırlar. Milli burjuva ədəbiyyat nümunəsi. Cığırdaş. Ədəbiyyatımızı körlüyən yazıcı. Bu sözləri sənin haqqında yazırlar bizə. Hələ gör, Molla Nəsrəddin jurnal haqqında nələr yazırlar. Yazırlar ki, Şəkil bədii ictimai cəhətdən üzrü astarlı dəyişdirilsin. Güya həyatla ayaqlaşa bilmir. Kimdir bunları danışanlar, yazanlar? Kim olacaq? Kim olacaq? Əvvəlcə bu ölkəyə rəhbərlik eləyənlər qərar verirdilər. İndi isə onların züytanları ağızlarına gələn mətbuatda yazılır. Onların başqa işləri, gücləri yoxdur, Cəlil. Onların işləri, gücləri ilə bundan ibarətdir də. Onlar bilmirlər ki, bu dünyada hər kəs üçün sözdən böyük yadigar yoxdur. Zira ki, mal, mülk, hər şey tələf olub gedir. Amma söz qalır, söz. Düzdür. Bəy qızı olduğum üçün məni səs vermə hüququndan məhrum etmədilər. Öz evimizdə Molla Nəsrəddinin çap olunduğu qeyrət mənbəsində axtarışlar aparılmadı mı? Jurnalın nəşri dəfələrlə dayandırılmadı mı? Ruhanilər Molla Nəsrəddinə qarşı mövzə edərək jurnalı haram səni kafir adlandırmadılar mı? Cəlil, xalq doğru söylüyor. Mən aşiq, qarğalandı. Qar yağdı, qar qalandı. Qarğalar adam olub, laçınlar qarğalandı. Haqsızlıq, qəddarlıq, özbaşınalıq, hərc-mərclik. Zülmət, zülmət çox dərindir. Qaranlıq nəhayət qalındır.
gələn dünya deyil, Cəlil. Bax, deyirəm, nə olardı bu dünyada hər bir kəs öz işi ilə məşğul idi. Məsələn, məktəbdə müdərrislik eləyən dükanda olmayaydı. Çəkməsi öz çəkməsi ilə məşğul idi. Zərgər öz zərgərliyi ilə. Belə olsaydı, baş qanamazdı, körpü uçmazdı. Mən görürəm, sən son vaxtlar diqqətsizliyi, tənhalıq, anlaşılmazlıq çizməsən. Həmidə, əzizim, bilirsən ki, mən yaxşılıqları unutmadığım kimi pislikləri də unuda bilmirəm. Bax, Bakıda satirik dostum Sabirin heykəlin açılışı olur. O yığıncaqda gözə çarpan bir əksikliyi vardı, bilirsən nə idi? Sabirin təbinin atının iti qaçışına geniş və böyük meydan ayıran Molla Nəsrəddin orada görünmürdü. Mən səni başa düşürəm. Belə şeyləri unutmaq olmur. Hələ, hələ gör, mənim yazı dilimə nələr deyirlər. Yazı dilim tənqidə məruz qalıb. Quzu hekayəsini xatırlayırsan, hekayə dilimizə bərbadlıq gətirir. Öz-özlüyündə heç bir şey ifadə eləmir. Bax, elə ona görə də qiraət kitabına salınması mənasızdır. Bizi həyatla ayaqlaşa bilməməklikdə qınıyırlar. Həmidə, mən ideologiya adamı yox, ideya adamıyım. Neynərək fikrindəsən? Baş redaktorun vəzifəsindən bilmərlə əl çəkmək. Özün bilirsən ki, axır vaxtlar başım çox ağlayır. Heç nədə yaza bilmirəm. Qəti qərardır. Molla Nəsrəddin jurnalını bir yolluq bağlamaq, evdə oturmaq, hökumətdən 5-10 manat təqaüd istəmək ki, yəqin ona da haqqım olar. Çox fikir eləmə, Cəlil. Allah kərəm. Həmidə, deyirəm, bax, jurnalı Tiflisdə yox. Misal üçün Bakıda, İrəvanda çıxarsaydım, yəqin ki, elə birinci nömrədən sonra mənim idarəmi alt-üst eləyib özümü doldurardım. Tiflis, əsas səndə Davudovist küçəsi. Müsəlman, əhalisindən biraz uzaq yerdir. Bura Gürcü məhəlləsidir. Bax, müsəlmanların çox olan yerdə olur, orada mübarizə aparma, çətindən çətin. Yubasına çıxıb uzadanlar. Yəni, Bakı səhvətlərlə adına dəngi deyər. Bakı qoçuları Tiflisə gəlib, səni hədələmədər. Bax, elə ona görə də, Bakıda Molla Nəsrəddin jurnalı çıxarmaq olmazdı. Nəysə, olan oldu, keçən keçdi. Yazmaq istəyirdim. Çox istəyirdim yazmaq. Amma fikirləşirdim. Nədən ötürü yazım? Kimdən ötürü yazım? Yazanda da gərək sözün düzünü yazasan. Sözün düzünü də yazmaq, danışmaq hünər tələb edir. Dostum Mirzə Rəhbər Sabir demişkən. Şairim, çünki vəzifəm budur əşar yazmaq. Gördüyüm nik o bədi eyləyim ishar yazım. Günü parlaq, gündüzü ağ, gecəni tar yazım. Hisi biz, əydini əydi, düzü əmpar yazım. Yeah.
tala baxdırmağa, dərviş dağınla qulaq asmağa, it boğuşdurmağa və bunun bəzi vacib əməllərə. Çünki hükəmalar buyurublar, sözünü o kəslərə de ki, sənə qulaq vermirlər. Məyazı bəhə bu. Müdir və baş mühərrir Cəlil Məmməd Quluzadə. Söhbətlər, atmacalar, telefonlar, gülməli şəkillər, satirik hekayələr, rətifələr, poç qutusu, gülməli elanlar, şəxsi elanlar, karikatura və illüstrasiyalar. Alın, alın, Molla Nəsrəddin məcmuəsi alın. Məcmuəmizə müştəri olanlara nəsiyə? Əvvəla məcmuəmizə müştəri olmaq üçün lazımdır istihar etmək. Bismillah. İdarəyə müştəri olmaq üçün yazılan məktubları Qəbiş və Təbriz mürəkkəbləri ilə yazmaq lazımdır. Nə badə Polat qələm və Rus mürəkkəbi ilə yazasınız. Məktubları elə bir dildə yazınız ki, ha, bir dənə də türk kəlməsi olmasın, ha. Türkcə yazmaq eyib və şəxsin elminin azlığına dəlalət edir, ha. Sesli eləyir. Şəngülüm, şüngülümlərsə əməlli başlı adam olur. O bunu söyür, bu da onu. Qalmışıq mat məhətdə. Ey! Bayanım! Mənim ağıllı, qanacaqlı, oturub duruşunu bilən bazı və qardaşlarım. Təbrik, siz gərək biləsiniz ki, alimlər deyiblər. Nə deyiblər? Qəbr elimin başıdır. Yəni, hər hansı bir hadisə baş versə, məsələn, eviniz yansa, dünya başınıza fırlansa, gərək səbr edəsiniz. Dünyada elə işlər olur ki, onlara heç bir çare tapılmır. Özünüzü öldürəcəksiniz. Səbr etməkdən başqa çarəniz qalmır. Səbr edin, səbr edin, səbr edin. Ya! Ey Məhməd Zərif!
cəhənnəmə cəlav. Cəhənnəmə. Siz, sən, sizi döysələr də, dünya aləm bərbad olsa da, sən, müsəlman ki, var, aciz. Bəni. Səbr etməkdən başqa da bir çarəsi yoxdur. Səbr, səbr edin, səbr. Dayanım, qoy müdürlər rəşvət alsınlar, versinlər. Əşki, cəhənnəmə alsınlar, çora versinlər. Özləri bilər, biz yazıq bəndələrin əlindən səbr etməkdən başqa bir çarəsi yoxdur. Səbr edin. Səbr edin, səbr edin! Ya səbr! Dayanın! Səbr edin! Başınıza her ne işlenirse gelsin, üzülmeyin, pis olmayın. Unutmayın ki, Tanrı sabredenden sevin. Səbr edin, səbr edin, səbr edin! Ya Dayanın! Gündə bir gəzit yaran, yazdıqları bir qara qəpiyə deyil. Sizlərə nə var? Kimsə rüşvət alır? Qoy alsın, cəhənnəmə alsın. Düşünmüyün ki, sizə niyə verir? Deməli, o yerin adamı. Siz də bu yerin. Səbr etməkdən başqa çarəniz qalmır. Səbr edin, qardaşlar, bacılar, səbr edin. Başımıza nə bəla gəlsə, deməli, Allah o tərəfi. Ya Allah! Bəndələrin gücünə çatır. Hatta səbr edin. Səbr edin, səbr edin, səbr edin. Ya Allah! Dayanın! Tizarətçilər, biznesmenlər gündə 72 bin ilə əl atır. Allah Allah! Yurt talan edirlər. Eşi, cəhənnəmə soysunlar ki, ora talan etsinlər. Biz yazıq bəndələrin əlindən səbr etməkdən başqa bir şey yoxdur. Sabredin, sabredin. Ya sabredin. Vallah billah sabredenden başka çaremiz yok. Kul kim neylesin cehenneme koresin. Siz sabredin, sabredin, sabredin. Ya Molla Nəsrəddini təbiət özü yaratdı, zəmanə özü yaratdı. Ustad-ı əzizimiz Mirzə Fətəli Axundov vaxtı ilə deyirdi. Xalqı tərbiyələndirmək, onun əxlaqını saflaşdırıb, islah etmək üçün tənqiddən yaxşı vasitə yox. Deməli, biz bu yolu tutmaqda səhv eləməmişik. Qələmin müqəddəs sahibləri gərək xalqın xoşbəxtliyi uğrunda yazalar. Bax, gərək belə ola hər bir qələm sahibinin amalı. Molla Nəsrəddin demiş, məktəb deməklə patriot tamam olmaz. Çarə yalnız qəlinələrdən deməli, xalqın canına daraşmış bir qohları millətin canından kənar etməkdədir. Dayan! Gəncədə bir nəfər şəxs, yəni mən, naxoş oldum. Belə naxoş oldum ki, soyuq deymiş, tərləməyə ehtiyacım var idi. Nə qədər dəva dərman elədim, yenə də tərləmədim. Birdən bu halda məşhur bir həkim var idi, Mirzə Heydər Əli. Həmən bu həkim yadıma düşdü. Həmən bu həkim keçmişdə şəhət Rəşid Darifunda oxuduğundan çox mahir həkim idi. Hə, həmən bu həkim özü məni yerə uzadı. Bir palta qütüsünü qızdırıb, o ki var ütülədi. İki saha, sonra məni arxası üstə sevirib. Yenə iki sahada qədər məni ütülədi. O saat tərliyi
şəhvat attım. İndi belə güman edirəm ki, bunu heç bir həkim bilmir. Hə? Bilmir. Ona görə də məcmunənizdə yazınız ki, qoy bütün həkimlər öyrənsinlər, bilsinlər də. Hə? Bax, jurnalımız iki il keçdi. Dostum Sabir demişlər, yaxşıya yaxşı, pisə pis. Həmişə belə demişik, əyriyə əyri, düzəl düz demişik. Çox təcrübəli orasıdır ki, İrşad qəzeti bizi həmişə Molla Nəsrəddinçilər adlandırır. Böyük Üzeyir Hacıbəyov dərin inamla yazırdı. Molla Nəsrəddini öldürmək olsa da, Molla Nəsrəddinçiliyi öldürmək mümkün olmaz. Bax, görürsünüz, necə təhlükəli işlərlə qalır. Görəsən, vətənin düşmənləri kimlərdir? Bizim xarici və daxili düşmənlərimiz mövcuddur. Həm siyasət və iqtisadiyyatda, həm ideologiya və bədiyyat aləmində, həm də dil və maarif sahəsindəki mərdiməzarlıqlar vətənin düşmənləri. O yollar fatallarını qarşılarına qoyub, yaxşı-yaxşı hükümet. Bizim üstünlüğümüz ondadır ki, biz şəri, hırtanı, eybəcəri açıb göstərdiyimiz kimi onların aradan qaldırılması yolunu da göstəririk, Sabir. Deməli, ədəbiyyat xalqa en məsək yüksənməz. Yadınızdadır mən jurnalın 4. nömrəsində üzünü pollalara tutub yazmışdım ki... Mən molla olma, öz müsəlman qardaşlarıma vədlərimdə deyim. Allaha da istəyiş edin. Ya Allah! Peyğəmbərlərə də. Ya Peyğəmbər! Və imamlara itaət et. Ya İmam! Amma siz mollalar deyirsiniz ki, Allaha da istəyiş edin. Ya Allah! Peyğəmbərlərə də. Ya Peyğəmbər! İmamlara da. Ya İmam! Mollalara da. Ya Molla! Dua yazanlara. Ya yazanlar! İlan oynadanlara. Ya İlan oynadanlar! Ezinelere. Ya Ezinler! Şeytanlara. Ya Şeytan! Divlere. Ya! Ərruh! Ya Ərruh! Mərruh! Ya Mərruh! Ərruh! Ya Ərruh! Ha! Mırmığa! Ya Mırmığa! Cüzdən vurdu! Ya Cüzdən vurdu! Mazara! Ya Mazara! Bunların hamısına itaat edin. Ama ben deyirəm ki, gözünüzü açınız, aşkaya gönlünüz. Gözünüzü açınız və mənə yaxşı baxınız. Ama siz mollalar deyirsiniz ki, gözünüzü yumunuz, mənə baxınız. Belə millət, belə millət olar, belə millət olar. Müslüman kardeşlerimiz bizim Molla Nəsrəddin.
Eşhedi billahi aliyyet azim. Sahibi imanım aşırvanlılar. Yok yeni bir dine yakinim benim. Köhne Müslümanım aşırvanlılar. Gözüm aslında ilk defa dünyanı karanlık görmüş. Çok eyipler olsun ki her defa bu karanlıkta, sabahsızlıkta ömürlerini süren çok büyük kaynaklar var. Ne zeki siz jurnalın ilk sayında yazmışsınız. Ey benim çaban kardeşlerim, zaman içi menden bir gülmeli söz eşitim. Başladınız gülmeye. Öyle zannettiniz ki Molla Nesreddin'e gülürsünüz. Yok, eğer bilmek isteseniz kime gülürsünüz? O zaman koyun aynanın ağzınıza, bakın cevabınıza. Demeli biz Molla Nesreddin'i ana dilinde yazmakta çok güç görmüşüz. Eli mezmunize değildi. Dil varken gelin lisan demeyin. Gönderip Farsçıya zaman demeyin. Herkesin var sözü, dili, ağzı. Ağza and içək dəhan demeyin. Ərəbi göndərək öz evlərinə. Farsa da qal bizdə mehman demeyin. Varkən türklərin öz oxu, yayı. Kibriyyətdir, dal şəkaman demeyin. İndi Molla Nəsrəddinə öz doğma ana dilimizdə məktub yazırlar. Bu məni çox sevindirir. Mirzə, yadındadır. Jurnalın birinci nömrəsinin baş məqaləsində yazmışdın ki, açıq ana dilində, açıq türk dilində yazmaq eyibdir. Çünki yazanın savadının azlığına dəlalət edir. Bəs biz nə idik, hə? Təzə yaşayış ərəfah lazımdır. Körnənin üstündən fərq çəkmək məişətimizin hər bir sayəsində inqilab törətmək lazımdır. İnqilab! Millət boğulur. Tüslü hər tərəfli milləti əhatəyə alır. Əgər dağlı fəryada yetişməsək, mümkündür ki, bu millətdən dəxil bir əsər aramət qalır. Tələsmək lazım. Tələsmək lazım. Sapı bir yan, tozu bir yandır.
çalxalandıqca, bulandıqca zaman nehrə kimi yağ-yağ üstə çıxır, dayranır, dayranır. Millet necə hala olur olsun, nə işin? Düşmənlərə mühtad olur olsun, nə işin? Qoy mən toxunum, özgələr ilə nəli qarım? Dünya bu cahan az olur olsun, nə işim var? Sonra yapımdan ayılar bölgələ yatsın. Düşman razı deyilən kimsə o yatsın. Tek ayılan varsa da tek ayılan varsa da hep adım atarsın. Ben zalim olup cümle cehan batsa da batsın. Millet ne para olur olsun. Ne işin var? Düşmenlere mi daha olur olsun. Ne işin var? Özünlə bilməyəndə bilən adama göstərsən. Biz nuxallar da bu dərddən qurtar. Neyliyək? Başımıza nə kül tökür. Səhərə kimi elə yağışmamış, yağayağa durur. Bir həftədir nə bağa gedə bilirik, nə dağa. Belə də iş olar, nə batdıq. İndi bizə bir çarə ki, yağış kətsin. O gün gedib Cindan Hacı İsmail'dən soruşmuşam ki, biz nə çarə edək ki, yağış da yansın. Mənə dedi ki, get nuxa bazarında dilənən 40 keçən dilənçi var. Bunların adlarını yaz, gətir ağacdan, yağışla dayansın. Mən də gəldim nuxa bazarına, 39 dilənçi keçən tapdım. 40-cını tapa bilmədim. İndi sənə yalvarıram, mollam. Mənə elə bir qalma şərifi ki, orada 40 keçən dilənçi olsun. Mən onların adını yazıb gətirib asıb bu alnına qalmış ağacdan ki, bu yağış dayansın da. Əlbəttə, buna şübhə eləmək olmaz. Çünki o Hacı İsmail dünyada elə şey yoxdur ki, onu bilməyək. Deyirlər ki,
Kərbəla ilə Fethullah dirilir. Necə? Kərbəla ilə Fethullah dirilir. Necə yəni? Necə yəni Kərbəla ilə Fethullah dirilir? Hacı Rüstəm əminin oğlu Kərbəla ilə Fethullah dirilir. O ki Xorasanda ölmüşdü. Xorasanda ölmüşdü. Həmən Kərbəlayı Fethullah. İndi onu Şeyx Həzrətləri dirildi. Özü də çıxıb əkiyə. Yəni deyirsən ki, laf qəbirdən qortlayıb çıxıb əkiyə. Bizim kimi. Mən bir şey bilirəm ki, heç bir şeyəm. Hələ mən heç. Bəs siz kimsiniz? Kimsiniz siz? Mənim adım Kəhli İskəndər. Bəs sizin adınız nədir? Adınız nədir sizin? Ölürəm. Divanxananı ki tanıyırsan? Bəli, bəli, tanıyıram. Keçən həftə şikayətə gəlmişdim. Xan başına dönüm. Kətdə bizi yaman incidirir. Ay ki, dayan, bu sözlərini sonra deyərsən. Qulaq as görsənə nə deyir? Naçalnik divanxanasının qabağında yekə bir damdaş var. Həmən divanxananın divarına bir qutu vurur. Poç qutusu. O qutunun nazik, uzun bir qapağı var. Novruz Əli. Bu saat apar bu kağızı. Həmən qutunun qapağını qovca, bu kağızı sal o qutuya. Qapağını yatır, qayıt gəl. Amma bax ha, bilməzsən yolda kimə sənə səbiyərsən. Heç kimə vermə, heç kimə də göstərmə. Sal qutuya, qayıt gəl. Baş da xan, bu kağızı heç kimə vermə. Tez ol, tez ol, Novruz Əli. Heç kimə göstərmə.
da yok. Başım ölüm. Hiç kalmadım. Ne demiştin? Öyle değilim. Yaxşı. De görüm, sen saldığın kağızdan başka kutuda ta kağız yok idi. Necə yok idi? Var idi. Hamısını bu sarı köpeği oğlu yırışı kapardı xan. Ay Novruzəli. İndi mənə başdan ayağa qədər nağıl elə görüm. Kağızı necə aparıb saldım kutuya. Və nə üstə o köpeği oğlu Rusla savaşdım. Başına dönüm. Mən kəs adamam. Mən nə bilirdim poş nədir, kutu nədir. İzin ver. Çıxın gidin. Novruz Ali. Get dinden Novruz Ali. Bak. Get. Jurnal nəşrə başlayandan sonra qədər ən yaxın əməkdaşlarından biridir.
Mən Tayyip Yılmaz Zahir. Molla Nəsrəddin üçün telefon, məqalə və kiçik satirik parçalar yazdım. Oskar İvanoviç üçün Molla Nəsrəddinin gülməli nəsrlərini çəkən rəssamlardan biri. Həmmədəli Manastadə Sabit, Safiya Mətbuatında dastanıcı, Qozbi, Qəbir dastanıcı, Sabit imzaları ilə tanınmışdır. Səməd Mənsur, Molla Nəsrəddin jurnalında çıxışlar etməklə yanaşı Çeykur jurnalını çatdı. O, satirik şeirlərini Pompuş alıncası ilə tərcümə. Bayraməli Abbasov, Molla Nəsrəddində Hambal təmsili ilə satir alır. Onun satiralarında Sabit ənənələri uğurla davamlandırılmışdır. Cəfər Çatarov, böyük yazıcı dramaturq, Molla Nəsrəddində sancaq imzaları ilə satir alır. Həzim Əsimzadə, məşhur Molla Nəsrəddinçi jurnalın baş rəssamı. Süleyman Məlikov, Molla Nəsrəddin jurnalının mənsub katibi. Həllala Bağlı, görkəmli Azərbaycan şairi. Molla Nəsrəddində 50-yə yaxın satir əsərləri olmuşdur. O, jurnala Sabiyanı yazdı. Kərbəlayı Əli Babayev, Cəlil Məmmədquluzadənin dayısı. Satirik şeirlər yazdı. Məsulla Gəmbərov, Molla Nəsrəddin jurnalının Lənkəran bölməsi üzrə müxbiri. Qarnıcı, Uzaqgörə, Yoldan Keçən, Gəmbərli Uzaqları yazdı. Nisiyaman Kərim, Qubadlı Zəncan bölməsində Molla Nəsrəddinin təmsilçisi. Stort imzası yazdı. Jurnalın müxtəlif kənd və şəhərlərdə çoxlu fəhlə müxbirləri var. Onların hamısı bu dünyadan gözükür. Allah hamısına rəhmət edir. Böyük tarih edir. Molla Nəsrəddin tarih. Bu, şərəfli və unudulmaz bir tarih.